Salam dəyərli Pabelik komandası. Bu gün mən sizə 9-cu addımın hədiyyəsini necə seçmək olar, bunun haqqında hazırladığım videomu təqdim edəcəm. Niyə 9-cu addımın hədiyyəsi? Bəzi addım hədiyyələri var ki, onların seçimlərində məsləhətçilərimiz səhvə yol verirlər və bu yüzdən addım hədiyyələrini düzgün seçmədikləri üçün itirə bilirlər. Biz bunu necə seçirik? Baxın, biz sifarişi doldurmuşam mən Kardinaya. Bundan sonra daxil oluram. Baxın, start və proqram deyilən bax bu bölmə var. Daxil oluram bura. Daxil olduqdan sonra 9-cu addım üçün bizə səhifə açılıb və burada baxın yuxarıda Aromata i parfumeriya gel. Bildiyimiz kimi 9-cu addımın hədiyyəsi də 2 ədəd parfüm və 2 ədəd bədən üçün geldir. Və bizə 2 siyahı verilib. Biz ona görə biz bu siyahıdan bir qadın, bir kişi ətri seçirik, mütləq, bu mütləqdir, çünki biz hansısa hədiyyəni seçməsək, məsələn, mən seçirəm qadın üçün Incognito ətri, çox sevdiyim bir ətirdi və kişilər üçün Incognito ətri. Yəni mən bunun birini seçib birini saxlasam, ikinci növbədə sifarişdə seçərəm və yaxud da səhfəyə yol versəm, bu zaman mən hədiyyəmi itirmiş olacam. Deməli, biz buradan əlimdən dəyir çıxdı deməli biz buradan nə seçdik? Bir ədəd qadın inkognito, bir ədəd də kişilər üçün inkognito ətir. Yəni istədiyiniz övğüncə uyğun başqa ətirləri siz seçə bilərsiniz. Sonradan gəlirik, baxın yuxarıda parfimirovlu gel. Ağ bura, bura vururuq və seçim edirik ikinci cərgədə parfumlu gel duşlar cərgəsinə baxaq görək bizlər üçün hansı hansı gel duşlar təklif olunur. Mən e, deməli seçdiyim üçün qadın və kişi inkognito ətirlərin indi onların da istirəm ki, duş üçün gellərini seçim və bunların da hərəsindən bir-bir məhsul seçdim. Seçdikdən sonra mütləq 1 minut düyməsini vururuq. və korzinaya keçid alırıq. Baxın, mütləq baxmalıyıq ki, dörd məhsul həqiqətən də bizim bu korzinamıza daxil oldu. Dəyərlə məsləhətçilərimiz, mütləq addım hədiyyə seçimində dediyim kimi diqqətli olun. Sizin əziyyətlə gəlib bax 9-cu addım hədiyyəsinə kimi e, gəlməyiniz, işləməyini, çalışmağınız heç olmasın deyə, çünki bildiyimiz kimi 9-cu addım hədiyyəsi ən bahalı addım hədiyyəsidir. Hər kəsə məsləhət görürəm ki, addım hədiyələrinin qırılmaması üçün mütləq e, qaydalara riayət etəsiniz. Bildiyimiz kimi, biz kataloq ərzində ən aşağısı minimal məbləğ 55 manat kataloq qiymətini sifariş edələştirib 47-48 manat ödəniş etməliyik ki, ən azı bizim addım hədiyyəmiz qırılmasın. Məsləhətçimiz e, keçən qataloq dövründə, deməli, ən aşağı 100 manatdan aşağı sifariş eləştdiyi üçün addım hədiyyəsinin dəsti ona 9 manata gəlir, 2 manat 25 qəpikdən. Baxın, ən bahalı parfümlər və e, duş şampun gelləri hər biri 2 manat 25 qəpikdən gəldi. Əgər məsləhətçimiz 100 manatdan yuxarı sifariş eləmiş olsaydı, bu zaman onun addım hədiyyəsi ona cəmi 2 manat 99 qəpiyə gələcəkdi. Bu da bizim Pabili şirkəti tərəfindən bizlərə təklif olunan imkanlardı ki, bizlər çox qazanc əldə etməyimiz üçün.